Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda məşhur restoranda yeyib içən 7 nəfər dava saldıqlarına görə saxlanılıb. Qaynarinfonun məlumatına görə, hadisə Nərimanov rayonu ərazisində yerləşən Əgilavar ə restoranında baş verib. 7 dost avqust ayının 3-də Əgilavar ə restoranında yeyib içiblər. Dostlar həddindən artıq spirtli içki qəbul etdikdən sonra özlərini idarə edə bilməyərək səs-küy yaradıblar. Nəticədə onlar məcburi restorandan çölə çıxarılıb. Evə getmək istəyərkən polis tərəfindən dostlardan 4 yıl, Rəşad, Fərrux, Elşən və Rüstəm adlı şəxslər saxlanılıb. Məhkəmənin qərarı ilə 1982-ci ildə Cəlilabad rayonunun Sabirabad kəndində anadan olmuş Rəşad İnzibati Xətalar Məcəlləsinin 510-cu və 535-ci maddələri təqsirli bilinərək 20 gün müddətinə inzibati qaydada həbs olub. Dostlardan daha biri barəsində həbs qərarı verilib. 1982-ci ildə Göranboy rayonunun Səmədabad kəndində anadan olmuş digər şəxs isə cərimələnib.